Gürcüstan Rusiya ilə diplomatik münasibətləri bərpa etməyə çalışır. Bu barədə təşəbbüsün Hakim Gürcü Arzusu partiyasından gəldiyi bildirilir. Yerli medianın məlumatına görə, artıq Gürcüstanın Moskvadakı səfirliyinə əməkdaşlar da göndərilib. Qərb Gürcüstan münasibətlərinin pisləşdiyi dövrdə belə bir xəbərin yayılması təsadüfi deyil. Bununla paralel olaraq Ermənistan da KTMT-ni tərk edəcəyindən bağlı anons verdi. Görünür ki, hər iki qonşu dövlətdə nüfuz davası gedir. Gürcüstan qərbdən uzaqlaşdıqca Ermənistan ona yaxınlaşır. Tbilisinin qərbdən uzaqlaşması iqtisadi baxımdan çox riskli bir addımdır. Çünki hazırda icra edilən bir çox layihə var ki, onlar qərbin sərmayəsi hesabına formalaşır. Digər önəmli bir məqam isə Gürcüstandakı özəl qurumlarda qərbin mühüm payının olmasıdır. Xüsusilə Gürcüstanın bank sektorunda və ölkə üçün böyük əhəmiyyət kəsb edən turizm sahəsində əsas pay qərb şirkətlərinə məxsusdur. Amerika Birləşmiş Ştatları və Avropa kövrək iqtisadiyyata malik olan Gürcüstana bu qədər yardımı məhz Rusiya ilə münasibətləri pis olduğuna görə edib. Əgər bu münasibətlər öz yoluna girəcəksə və paralel şəkildə Tbilisinin Amerika Birləşmiş Ştatları və Avropa ilə münasibətləri pozulacaqsa, Gürcüstan iqtisadiyyatında pozulmaların şahidi ola bilərik. Əlaqələrin bərpası zamanı isə Abxaziya və Cənubi Osetiya məsələsi yenidən gündəmə gələ bilər. Rusiyanın onlara geniş muxtariyyət istəyəcəyi şübhə doğurmur. Eyni zamanda Gürcüstanın qarşısına qərbin təşkilatlarına deyil, Rusiyanın nəzarətində olan təşkilatlara üzv olmaq tələbi qoyula bilər. Göründüyü kimi, Gürcüstan hazırda iki yol ayrıcındadır. Ya qərbə inteqrasiya, ya da ərazi bütövlüyünün bərpası. Ancaq nəzərə almaq lazımdır ki, Gürcüstan və Ermənistandakı mitinqlərin ən böyük fərqi, Tbilisidəki hadisələrdə əsas hərəkət verici qüvvələrin gənclər, xüsusilə də ali məktəb tələbələri olması idi. Həmin gənclər isə Avropaya inteqrasiyanın qatı müdafiəçiləridir və öz ölkələrini Avropanın bir parçası hesab edirlər. Onları bu yoldan daşındırmaq asan məsələ deyil. Siyasi həyatda da Avropaya meyilli güclüdür. Qısacası, Avropaya inteqrasiya Gürcüstanda siyasətin ana xəttini təşkil edir və əhali tərəfindən ciddi şəkildə dəstəklənir. Gürcü arzusu ölkəni birləşdirmək üçün ilk növbədə əhalidə fikir dəyişikliyinin formalaşmasına çalışmalıdır ki, bu da olduqca çətin prosesdir. Eyni zamanda, Abxaziya və Cənubi Osetiya məsələsinin həlli Cənubi Qafqazda separatizmin tamamilə yox olmasına gətirib çıxaracaq. Bu isə bütün region üçün olduqca müsbət amildir.